Salam dəyərli izləyicilərim, kanala xoş gəlmişsiniz. Bugün sizə şəkər buranın hazırlanma qaydasını göstərəcəm. Deməli, 1 kilo una, 2 yumurtanın sarısı, 1 bütöv, 200 qram xama, 400 qram yağ, vanil, halalı ucundur. Bir də qaşığın ucunda gördüyünüz, baxın, bu qədər duruz gedəcək. Bu qədər də südümüz gedəcək. Yəni, nə qalsa göstərəcəm mən sizə. Elə çox süd yetmir ona. Həll etmək üçün də bu durucu, həll etmək üçün də su gedəcək. İndi isə xəmirimizi hazırlamağa başlayaq. Bunun üçün biz una umad edirik. Umazımız artıq hazırdır. Duzumuzu əlavə etdik. Vanilimizi. Bundan sonra isə gördüyünüz durdurucu bu formada. İçini bir yerdə yaxşı çalınmalıdır. Həll etdikdən sonra, baxın, belə yaxşı həll edilməlidir. Həll etdikdən sonra burada bu formada çuxur yaradırsın. İndi isə xəmirimizi yoğurmağa başlayacaq. Qeyd edim ki, bu 1 kilo 40-42 ədəd şəkər bura çıxır. Yavaş-yavaş südümüzü də əlavə edirik. Şəkər buranın xəmiri bərk olmalı ki, bəzəkləri yaxşı düşsün. Onun üçün südü yavaş-yavaş əlavə etmək lazımdır. Xəmirimiz hazırdır. Xəmiri
Ətimiz hazır olduqdan sonra qoyursunuz, yarım saat dinlənir. Gördüyünüz kimi, baxın, südün hamısı getdi. Artıq süd etməyin ki, yumuşaq olmasın, soyuq olmasın. Belə bir salatanla üzərini bağlayırsınız. Yarım saat dinlənir. İçliyi üçün isə məndə artıq içliyi hazırdır. 500 qram ax fındığa 400 qram şəkər tozu, bir qaşıq da, baxın, bu belə balaca qaşıq hil əlavə edirsiniz. Xanımlar, artıq xəmirimiz hazırdır. Yarım saat dinlənəndən sonra, baxın, belə kündələr eləyirsiniz. Mən bu kündələri 40 qramdan edəcəm. Bir əlizə sıxın, kündələri qoyun. Artıq əldə belənə ki, xəmrimiz çox güzəl düşür. Salçın üzəri, baxın, belə şuna olsun ki, artıq gördüyünüz kimi hazırdır. Harbası 40-42 ədəd şəkər olacaq. Kündələrimiz olacaq. Ondan sonra baxın, belə bir salafanla üzərini bağlayırsınız. Sonra içini doldurmalısınız. Baxın, bu formada yayılır. Beş-beş üst-üstə yığaq. Belə eləyəndə içinə doldurmaq daha rahat olur. Həm də xəmir biraz özünə gəlir şunlardan sonra. Baxın, belə bir salatanın altına qoyursunuz. Xəmir dinlənir, özünə gəlir. Belə bir salatan deyil, məndə məsələn böyüdür salatan, sizdə heyət olmasa pinginlər, adi pingin salatanı da qoya bilərsiniz. İndi isə içində oldurmalı.
göz-gözün baxın. Bir o kündələnəndə altı hissəsi var. Bir də şuman hissəsi var. Mən sizə deyirəm baxın üzərinə yaxşı şuman deyin ki, bəzəkləri yaxşı alınsın. Bu hissəsinə görürsüz nə bu hissəsinə içini doldurursunuz. Bu formada suya vurursunuz ki, bağlamağa asan olsun. Artıq içləri doldurduq. Doldurandan sonra bükülməyini də sizə göstərəcəm. Baxın, əlinizdə belə forma verirsiniz. Sonra belə bir iynə ilə havasını çıxarırsınız. Əlinizdə görünüşü verdikdən sonra baxın. Artıq hazırdır. Üzərinə indi naxış vurub onu da sizə çəkib göstərəcəm. Mütləq iynələyin. İynələmək yaddan çıxmasın ki, içində havası qalmasın. Havası qalsa artıq pişəndə orada şişmə hiss edəcəksiniz. Bu zaman isə onun bəzəkləri bütün hamısı bozulacaq. Yəni bunu yadınızdan çıxartın.
da hazırdır. İndi sizə İndi isə bəzəməyini göstərəcəm sizə. Baxın, bu hissədən başlayın. Çalışın, təpəyə gedin. Baxın, artıq hazırdır. Bunlar hamısı bitdikdən sonra bizim yığacaq listlərə haradasa soyuq bir yerdə, xaladenlikdə demirəm, xaladenlikdə götürəm. Soyuq bir yerdə qoyun, üzləri qurusun. Quruyandan sonra isə beləcə pişməyin. Artıq şəkər buralarımız hazırdır. Baxın, yaxından göstərdim. Artıq hazırdır şəkər buramız. 42 dənəyə yaxın şəkər bura çıxıb. Baxın, belə bir iynə ilə bunların böyründən belə deşirsiniz, iynələyirsiniz bu formada. Pişəndə havası olmasın içində. Bu formada iynələdiniz. İndi mən hamısını eləyəcəm. Bir dənə bir dənə sadəcə sizə göstərdim bunu. Bu formada iynələyirsiniz. Mən indi qoydum, bu çölə qoymuşdum, yəni balkona soyuq bir yerə qoyursunuz, bunların üzəri quruyur. Baxın, artıq mən əlini vuranda bilinir, siz də biləcəksiniz onu. Belə əl vuranda bilinəcək. Quruyandan sonra sobaya 140-150 dərəcədə qoyursunuz,
bişir. Yəni quruya-quruya bişir də belə deyim. Artıq həmin vaxtı siz buralığında göyərmə hiss etməyəcəksiniz. Baxın xanımlar, artıq bizim şəkər buralarımız bişir. Yavaş-yavaş vampotda pişir. 140-150 dərəcədə yarım saat yavaş-yavaş pişməlidir. Gördüyünüz kimi heç bir bəzəyi pozulmayıb. Görürsünüz? Heç bir bəzəyi pozulmayıb. Ətri, qoxusu çox gözəl gəlir. Artıq şəkər buralarımız hazırdır. Yaxından da göstərdim sizə. Baxın, gördüyünüz kimi heç bir göyərmə yoxdur. Dərəcəsini düzgün etməlisiniz. Yaddan çıxmasın bu. Gördüyünüz kimi, baxın, heç bir göyərmə, qıraqlarında açılma yoxdur. Əgər bəyəndinizsə, bəyənmə düyməsini basıb, abunə olmağı unutmayın. Təşəkkürlər.